Nəqliyyat Nazirliyi Bakı-Sumqayıt arasında sürətli elektrik qatarının təşkili ilə bağlı digər dövlət qurumları ilə fikir mübadiləsi aparır. Bu məsələ hələ açıq deyim ki, hələ çiy məsələdir. Burada əlbəttə biz öz aramızda, yəni Nəqliyyat Nazirliyi strukturları ilə birgə deməli fikir mübadiləsi aparırıq. Cənab prezidentimizin də ümumiyyətcə bütün bu yol infrastrukturu Azərbaycanda yol nəqliyyat kompleksinin müasirləşdirilməsi istiqamətində tapşırıqları var, tövsiyələri var. Ziya Məmmədov son 10 ildə Azərbaycanda 300, Bakıda 70 körpü tikildiyini və 2014-cü ildə nəqliyyat sektoruna 2,5 milyard dollar sərmayə yatırıldığını deyir. Bu da bütün iqtisadiyyata yatırılan sərmayələrin 21%-nə bərabərdir. Son 10 il ərzində daşımaların orta illik artı məcmi yük daşımalarında 5,7%, sərnişin daşımalarında 3,7% olmuşdur. Tranzit yükün həcmi isə 3,4% artmışdır. Nəqliyyat Nazirliyi Bakıda keçiriləcək ilk Avropa oyunlarına ciddi hazırlaşır. Avtobus və taksi parklarının genişləndirilməsi davam etdirilir. Paytaxta 300 yeni London taksi gətirilib. Fevralın sonu martın əvvəlində isə bu say 500-ə çatdırılacaq. Ayşə İsazadə, Şakir Qurbanov, Bakı.